1920 ilin noyabr ayında Sovet hükümetinin kararı ile tarihi torpağımız olan Gərbi Zengezurun Azerbaycan'dan ayrılıp Ermənistan'a verilmesi Türk dünyasının coğrafi cihetten ayrılmasına sebep olmuştur. 1991 ile kadar bütün Azerbaycanlılar indiki Ermənistan ərazisindən zorla qovulmuşdur. Ermənistan Qarabağ ve Şərqi Zengezurda olduğu kimi indiki Ermənistan ərazisində, yani Qərbi Azərbaycanda da mədəni irsimizi, məscidləri, tarixi abidələrimizi dağıtmışdır. Azərbaycan ictimaiyyəti dəfələrlə UNESCO'ya İndiki Ermənistanda Azərbaycan xalqının mədəni irsinin monitoring edilməsi məqsədilə bu ölkəyə fakt araşdırıcı missiyanın göndərilməsi xahişi ilə müraciət etmişdir və UNESCO'dan müsbət cavab gözləyir. İndi Qərbi Azərbaycanda etnik təmizləməyə məruz qalan həmvətənlərimiz Qərbi Azərbaycan icmasında birləşiblər. Onlar tarixi torpaqlara sülh yoluyla qayıdışı qarşılarına məqsəd qoyublar.